Bundan sonra hər kəsin elması olacaq. Hər kəs salamlar dostlar. Necəsiniz? Ümidvaram ki, yaxşısınız. Bu gün sizlərə bir inşallah nə edəcəyik? Bu gün çoxdan da video atmırdım. 9-10 gündür belə. Daha söz bundan sonra aktiv şəkildə videolar gələcək. Gördüyünüz kimi də klanımız var. Park Edition şəkildə. Yəni videonun başlanğıcında da qoymuşam. Bundan sonra hər kəsin elması olacaq. Yəni nətər olacaq? Hər şeyi sizə tam net şəkildə başa salacağam uşaqlar. Əvvəl göstərdim Azər Baku FF, indi də göstərirəm uşaqlar gördüyünüz kimi. İndi baxın, oxuyaq. Klan həftə içi 10 min kas mini həftəlik hədiyyəsi qazan. Bəli, uşaqlar. Mini həftəlik kim istəyirsə gələ bilər. Yəni mini həftəlik, yəni 90 elmasın söhbəti də öyle brat. Yəni gəlirsən 3 həftə gözləyirsən, 5 həftə gözləyirsən, 10 həftə gözləyirsən. 10 həftədə neçə? 900 elmas. Partda dəyişir. 10 həftədə də 900 elmasdan da uşaqlar. Gedirsən, evo çıxartmaq olur. Bura sonra nə idi? Şansın varsa hesabda evo çıxardırsan. Sonra gəlsən boya açırsan. Gördüyünüz kimi o qədər hədiyyə var boyada. 300 elmas nədir ki yəni? Yəni 3 gün gözləyirsiniz və tam nə şəkildə 300 elmasınız hesaba girir. Gördüyünüz kimi kay pompalı, yəni loot sandığı, çanta, nə bilim nə ifadə, nə bilim set, seti də gördüyünüz kimi bombadır yəni. Partda dəyişik şəkildə bundan da bir də kombin eləmək olar. Elmas açma videoları bu yaxınlıqda gələcək. Yəni sadəcə elmasla, yəni istədiyiniz qədər dayana bilərsiniz. Yəni bu yaxınlıqda da bilirsiniz uşaqlar yaxınlıqda 8 səviyyə çıxsaq, 8 səviyyədən kasmaq ehtiyatı lazım olacaq məncə də. 8 səviyyəni kasacaq və orada artıqdan elmas gələcək, həm də hesabınız artacaq kasanda uşaqlar. Nəysə, klanda da gördüyünüz kimi bəzi insanlar hələ şey kasmayıbdı. Klan kimliyi də sağ tərəfdən çıxdı uşaqlar. İndi klan lideri bunları çıxardacaq uşaqlar və siz gəldiniz və klanda bomba şəkildə kazdıq və 7 səviyyə, ondan sonra 8 səviyyə polnu getdik. Yəni bu gün də qutu açıqlama eləyəsiydim, həm də hamının elması olacaq, onu açıqlayasıydım uşaqlar. Yəni görürsünüz uşaqlar, yəni bəzi çoxlu əşyalarım var. Bunlarla da yaxınlıqda biraz polnu birikdirim. Onlarla da bir ifadə zat alacağım. O sarı parçacıklarla nə alamıram heç nə, amma indi ifadə zat alacağım da yəni polnu. Bunları da açıram abunə olanlar üçün uşaqlar. 79 da burada birikdirmişəm. Qəpiklə, zaten parçacıkla bitirmişəm ki, orada kırmızı əşyalar çıxsın uşaqlar. Nəysə, indi açırıq, görək nə çıxdı. 3 dalbadalaşdıq və heç nə çıxmadı, bəli. 87-yə də gətirdim, bir dənə orada dinamik içeri çıxmır da, sənin o. Nəysə uşaqlar, ağzımızı təmiz saxlayaq, yəni heç nə çıxmayacaq. Burada da parçacıqlarının ifadəni alamıram 30 günlük. Daha nağarım da, yəni birikdirəcəm. Yaxınlıqda da otomat fişlər gələsə də onları açasıyam. 60 dənə birikdirim. Silah otomatını alasıyam. Uşaqlar. Like atmayı, abunə olmayı unutmayın. Yəni çoxdan da video atmırdım. Yəni partda dəyişik şəkildə video atdım ki, siz dəstək olasınız. Yəni burada partda dəyişik şəkildə qırmızı parçacığımıza lan köynəyi zat alırıq. Burada da bombamız var. Əla şəkildə bir bomba var. Almayacağım. Buradan ayaqqabı alaq. Ayaqqabı vacibdir, yəni ayaqqabıları mən yığıram. Yəni hesabı çoxaldıram da, yəni qısa uzun sözün qısası. Buradan köynək alım, ayaqqabı alım. İndi fikirləşirəm. Mən köynək zor ki də uşaqlar. Köynək aldım. Və bəli. Burada da yəni bombastik şəkildə bu seti də tamamladıq uşaqlar. Hesabımız getdikcə böyüyür və 53 səviyyədə olmuşam. Yəni xeyirli olsun alaram uşaqlar. Burada da 93 dənə profil zat belə. Nəysə, videomuzun sonuna gəldik. Like atıp abunə olmayı, bildirim zilini açmayı unutmayın. Elmas hamından olacaq. Sağ olun, salamat qalın.